Əslində bax da cəmiyyətimiz nə qədər indi bizim informasiya resurslarımızda bu daşımalar olaraq görürlərsə, bu əslində bunun hərbi adı odur ki, bunlar ön xətti gücləndirirlər. Yəni əlinlərində olan bütün bu texnikaların istifadəsi, hətta dediyimiz o tibb avtomobilinin bu məqsədlə istifadə olunması, əllərində olan resurslar bunun üçün minimum məhdud vəziyyətə olduğundan xəbər verir. Yəni avtomobil texnikasının çatışmamazlığı üzərindən bilirsiniz də böyük həcmli avtomobil texnikaları çox yanacaq işlədir, yüngül həcmli avtomobillərin istehsalı bu qənaət məsələsidir biraz bunun üzərindən. Amma bunun o fəaliyyətlərin hamısı daşımalar o deməkdir ki, əvvəl 50% şəxsi heyət ön xəttdə olurdu, belə deyim mövqelərdə 50% də ehtiyatlı olurdu. İndi bütün ehtiyatlı olanları da hamısını ön xəttə çıxarırlar, gücləndirmə yerinə tam döyüş hazırlığı vəziyyətinə gətirirlər. Tam döyüş hazırlığı vəziyyətinə gətirilmək nə deməkdir? Müharibə öncəsi vəziyyətdir. Bu deməkdir ki, bunlar bir konflikt çıxara biləcək və yaxud antiterror əməliyyatının keçirilməsi üzərinə addımlar atılacaq bir vəziyyətə gəliblər. Əllər təhdiddədirsə, bilirsiniz də, indi tam döyüş hazırlığına gətirəndən sonra bölmələr bir atəşkəsin pozulması ilə hər şeyin paradigmalarının alt üst olmasına, yəni Azərbaycanın qisas üç əməliyyatını keçirməsinə, antiterror əməliyyatının və yaxud xüsusi hərbi əməliyyat keçirməsinin zəruriyyətini yarada bilərlər. Onun gözləntisindədirlər. Biz də əslində bunun, belə deyək, bütün bu hərbi hədəflərin, bu hərəkətlərin erməni tərəfdə göstərməkdə məqsədimiz ondan ibarətdir ki, gizli heç bir fəaliyyətləri və gizli heç bir hədəfləri yoxdur. Azərbaycanın silahlı qüvvələrinin müşahidəni, kəşfiyyat müşahidə vasitələri, bütün hədəfləri, koordinatları da daxil artıq bilirsiniz də bizim o dəqiq nöqtə zərbələri yendirə biləcək pilotsuz aparatlarının koordinatları beyinlərinə yerləşdirir. Əslində bu zərbələrin yenilməsi. Məsəl ondan ibarətdir ki, yəni biz hər şeyin fərqindəyik, hədəfləri izlə də bilirik, şəxsi heyətin sayını, belə deyək, atəş mövqeləri və hardadırlar. Açıq olaraq da bunlara mesaj veririk ki, ola biləcək antiterror əməliyyatının keçirilməsi zamanında nəticələr vahim ola bilər. Nə etsələr belə, istəyir orada 810 min üzərinə əlavə bir 8 mində mülki əhalini silahlandırıb orada çıxatsalar da belə, güc nisbətində əməliyyatlar başlayacağı təqdirdə Ermənistanın nəticələri, erməni etnik ermənilərin Qarabağdaş separatçı rejimin bütün nəticələr çox vahim ola bilər. Biz bunun xəbərdarlığını eləməliyik ki, seçimi doğru düzgün etsinlər. Biz o cəmiyyətimizin təsəvvür elədiyi kimi 44 günlük müharibə, buradan piyada bölmələri, hərbi hissələrimiz hərəkət edəcək şey elə deyil. Nöqtə zərbələri elədi ki, kontaktsız müharibədir. Gecənin biri ilə də səhər oyananda görəcəklər ki, hədəflərin 50% sıradan çıxıb arayıq daxil və digər komandanlar daxil. Bunu, yəni ermənilər bilməlidir ki, əslində sonra da bunu geriyə dönüb müzakirəsini aparanda desin, deməsinlər ki, axı bizə deməmişlər. Biz əslində bu mesajları net verməliyik ki, ermənilər də doğru yolu seçmək üzərinə doğru qərar qəbul edə bilsinlər.